Dostlar, mən Yusif. Bugün sizlərlə Ghetto Baku göstərəcəm. Yəni necə oyundu, nə tər oyundu, nə vaxt çıxıb, kim tərəfindən yaradılıb onu göstərəcəm. Oyunumuzun adı Baku 10 il idi. Play Store-da yükləmək olur, Google-dan da. Oyuna girəndə belə ekran qarşılayır. Yuxarıda pulunuz olur. Pulunuzu yığa bilərsiniz buradan. Gündəlik ödül verir. Burada maşınlar vardı. İstədiyiniz bir maşını ala bilərsiniz pulunuzundan. Ya da ki videoya baxıb ala bilərsiniz. Baxın. 07 falan var belə. 06 falan hər şey var. Bütün vaz modellər maşınlar var. Baxın. Məsəl üçün bu maşının üstü açıqdır. Bunun adı nədir maşının yadımdan çıxdı. Açıqdır. Qəşəng elə maşınlar var. Gördüyünüz kimi. Məndə Cabir 012-dir. Bunu almışam video baxaraq. Burada modifiye eləyə bilirsiniz. Təkərlə qaldırıb eləyə bilirsiniz. Hər şey eləyə bilirsiniz. Burada market var. Marketdə də reklam izləyib pul qazana bilərsiniz. Nəsə oyuna yavaşdan başlayaq. Offline oynamaq istəyirsiniz, girin offline oyuna. Online oynamaq istəyirsiniz, girin online oyuna. Amma oyunda bir dənə xəritə vardı da. Hələ oyuna təzə güncəlləmə gətirirlər, gördüyünüz kimi. Oyuna hələ güncəlləmə eləyəcəm. Baxın, oyuna girdik dostlar, gördüyünüz kimi. Qrafikası falan, hər şey yerindədir, yaxşıdır. Online girirsən. Baxın, qabaqda bir adam var, bir oyunçu var. Gedirəm onun yanına. Gedim görüm bu neyini burada. Bu da Cabir 02'nin maşını götürdü. Burada dayanıb, bilmirəm niyə. Amma nəysə, biz oyunumuza baxaq. Dostlar, maşının içi belədir. Biraz pislik, rol falan pislik, amma düzələcəkdir. İç görünüş pislik, amma dış görünüşü qəşəngdir. Gördüyünüz kimi çox qəşəng avtostop eləyə bilirsiniz. İstəsəniz iki təkər qaldırın. Gördüyünüz kimi mənə ləzzət eləyir bu oyun. Ayarlardan da butonu falan dəyişdirə bilirsiniz, keyfiyyətiniz var. Aha, getdik. Anam, suya düşdük burada. Nəsə. Gördüyünüz kimi oyun belədir. Çox qəşəngdir. Tam sport oyunudur. Baxın, təkərə baxın. Təkər sallanır. Bunu da eləyir. Qaraja dönək. Və bastınız. Qaraja dönürsünüz. Məncə çox qəşəng oyundur dostlar. Bu qaraja dönsün. Mən gəlirəm. Qaraja gəldik dostlar. Dediyim kimi oyun belə idi. Burada maşınlar ala bilirsiniz. Pirus, dörd göz, hər şey vardı baxın. Nə tər deyim, Bakıda olan bütün maşınlar var. 190 da var, görürsünüz. Nə istəsəniz vardı da, yəni çevir, çevir qurtarmır. Nəsə dostlar, videomuz bu qədər idi. Kanalıma abunə olub, videomu bəyənməyi yaddan çıxarmayın. Belə videoların gəlməsi üçün yorumlarda, şərhlərdə qeyd edə bilərsiniz. Kanalıma abunə olub, videomu bəyənməyi yaddan çıxarmayın. Sağ olun, özünüzə yaxşı baxın.